Vətən müharibəsi dövründə ziyan görən 11 rayon və şəhərdə təmir tikinti işlərinə başlanılıb. Ballistik raketlərin atılması nəticəsində Gəncədə dağıdılan evlər yenidən tikilir. Vətən müharibəsinin gedişində düşmən istilik elektrik stansiyasını hədəfə aldığı üçün Mingəçevirdə ətraf ərazilərdə zərər görən evlərin bərpasına başlanılıb. Ağcabədi, Beylaqan və Bərdə rayonlarında da dağılan və zərər görən fərdi yaşayış evlərinin, inzibati binaların və mülki obyektlərin də tikintisi bərpasına start verilib. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi, həmçinin padratçı şirkət Füzuli rayonunda fərdi evlərlə yanaşı, zərər görən sosial obyektlərin də tezliklə bərpasını nəzərdə tutur. Ermənistan Silahlı Qüvvələrinin təcavüzü nəticəsində Tərtər rayonunda ziyan dəymiş obyektlərin sayı bəllidir. İndi yerləşdiyimiz Tərtər rayonunda obyektlərin siyahısı bugünə olan məlumatı 4000-i keçmişdir. Hal-hazırda işlər davam edir və dəqiqləşmələr aparılır. Hər bir işçi qrupun tərkibində həmkar qurumların nümayəndələri ilə birlikdə Dövlət Şəhər Salma Arxitektura Komitəsinin də nümayəndələri təmsil olunmuşdur. Cəbrayılın Cocuq Mərcanlı kəndində Ağdamın azad olunmazdan əvvəl bizdə olan kənd və qəsəbələrindəki infrastruktur, sahibkarlıq obyektləri, sosial və inzibati binaların tezliklə başa çatdırılması üçün qüvvələr səfərbər edilib. Təmir bərpası mümkün olmayan evlərin əvəzində yeni tipli evlərin tikilməsi planlaşdırılır. Təmiri bərpası mümkün olmayan fərdi yaşayış evləri hal-hazırda gördüyümüz qəzalı vəziyyətdədir. Onların əvəzində 2, 3, 4 və 5 otaqlı eyni tipli fərdi yaşayış evləri tikilməsi planlaşdırılır. Xatırladaq ki, müharibə dövründə Ermənistanın ballistik raketlər və digər silahlarla darmadağın etdiyi ərazilərimizin bərpasından söhbət gedir. Sözü gedən ərazilərə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması məqsədi ilə ölkə başçısının sərəncamı ilə yaradılan Dövlət Komissiyasının fəaliyyəti nəticəsində 10 mindən artıq obyektə baxış keçirildikdən sonra təmir tikinti işləri davam etdirilir.